Biz Kəlbəcəri 27 il əvvəl olduğu kimi ziyaret etdik, müstəqil və üçüncü tərəfin müdaxiləsi olmadan. Azərbaycanın ərazi bütövlüyü təmin olunandan sonra Kəlbəcərə ilk səfərimiz idi. Biz qədim şəhərimizə gəldik. Getdiyimiz yol qələbə yolu idi. Azərbaycan ordusu döyüşsüz məhz bu yolla Kəlbəcərə daxil oldu. Yolu ordumuz Ömər aşırımının üstündən açıb. Saat 12 olan kimi şəhidlərimizin xatirəsini yad etməliydik, hər bir azərbaycanlı kimi. Biz xoşbəxt idik ki, bu şərəfli niyyəti Kəlbəcərdə yerinə yetirəcəkdik. Burada sükutla dayandıq, ayini icra etdik. Beləliklə, 27 il sonra Kəlbəcəri ziyaret etdik. Əsas məqsədimiz isə Azərbaycanda yaşayan udillərin Kəlbəcərin Vəng kəndində yerləşən Xudavəng məbədini ziyaret edib, orada dini ayinlərə həyat keçirmək idi. Bu məqsədlə, Qəbələ rayonunda yaşayan bir qrup udi bütün hazırlıqları görüb, işğaldan sonra birinci dəfə idi ki, Xudavəng məbədinə gəlmişdi. Alban Apostol Kilisəsinin nümayəndələri məhz Xudavənd məbədində dini ayinləri həyat keçirməklə sübut edirdi ki, nəinki Kəlbəcərdə olan 35, eləcə də digər məbədlər Alban Kilisəsinə aiddir. Allah rəhmət eləsin şəhidlərə, qəni-qəni rəhmət eləsin. Məhz onun qanı hesabında biz bugün gəlmişik Kəlbəcərə, doğma deməli bizim vətənə. Kəlbəcərdə bizim üçün elə belə yer deyil. Kəlbəcərdə çoxlu qədim Alban məbədləri var. Bu məbədlərin mirvariləri burada. Biz bugün Xudavəng məbədə gəlmişik, məbəd kompleksinə gəlmişik. Gəlmişik, deməli, Respublikan Alban Udi Xristiyan İcmanın bir Alban kilisəsinin bir dini varislər kimi bugün gəlmişik ibadətə və burada olan, yolda olan biz o vəziyyəti gördük, yolda olan o dağıntıları gördük, yolda olan o ağaçları kəsməyə, yolda olan dağıntıları görəndə adam nətər ağlamağı tuturdu, gör nə günə salmışsa, gözəl bir məkanı, mənzərə bir yeri. Bu, bizdən ötürü müqəddəs zəvvarlıq idi. Səfər təəssüratımızı realda izləyin.